Yetim dvijeniya yoxdur, dvijeniya yoxdur sənin. Bu nədir? Bu nə lomqaçılıqdır? Yala. Heç kim də yoxdur, yala. Barıxır yetim. Özə. Sınqayta gedirəm, pul ver deyəndə pul vermirlər, inanmırlar, zibilini çıxartdılar. Ola böyük də, yetim işi böyük. Necə böyüdüm? Ola sabah böyüsü gün evlənəsən, bu 20 qəpinə hara geysən, işi böyük də. İndi Sumqayıt deysən, biraz uzaq dönəm də. Düz deysən, inkişaf lazım deyə qardaşım, yerimizdə saymamalıyıq. Olmaz be. Sigəyəti o mənə qardaş. Var bir dənə qalıb qardaşsa. Bir dənə qalıb nə də ayıb qala, mən sənin sümləyəm ola, ver görüm. Sağ ol, eş. Alam. Konkret loq deyir qardaşım. Şah onluq da konkret. Elə bir bankomatdan çıxıb bu dəqiqə gəlir. Salam qardaş. Salam dostum. Bir dəqiqə olar sənin qardaş. Buyurun. Qardaşım, belə mən dilənçi deyiləm, üzr istəyirəm, çox üzr istəyirəm. Birdən səhv başa düşərsən. Prosto rayondan gəlmişəm, kaşilokumu uğurlayıblar, qalmışam şəhərdə. Arvad uşaq da rayonda. Qardaşıma bir 5-10 manatlıq köməkli eləyərdim də. Gedim mən deyirdim obama da qardaş. Dostum, sən qərib eldə tək qalmışsan. Narahat olma dostum. İnsanlıq ölməyib. Humanizm ölməyib. Sağ ol. Mən sənə kömək eləyəcəm. Sağ ol, qalaram. Sən hardan gəlib qalmışsan burada? Şeydən, orda. Şamaxıdan gəlmişəm, qardaş. Gəlib qalmışam buralarda. Dibdə bir qəpik yox. Sən uzaqdasan. Mən sənə kömək eləyəcəm. Sağ ol. Humanizm naminə kömək eləyəcəm sənə dostum. Sağ ol, brad. Evdəkilərə salam de. Sən Ala qaqaş. Deyirəm 1 manatın olsa gəlib çay içər deyə. Ya məzələnsən, 1 manat 20 qəpikdən 5 dənə klient deməkdir. Bu nə israfçılıqdır? Öldürmüsən sən de. Amma mənim də dadağım qoruyub sən. Onda mən bergimi içmir. Abi deyən deyən qardaşımsan, qoy onu bir dənə qardaşın açsın. O səsdən ötürü ölləmək. Pah! Hardan fırlatmışsan, ala bunu? Məclisdən. Dostum, sən yenə qərib eldə tək qalmışsan. Yox, qardaşım. Narahat olma, insan yenə səhv eləyə bilər. Sus, bilirəm, xəcalət çəkirsən. Yox, amma mən sənə kömək eləyəcəm, bu mənim insanlıq borcumdur. Sağ ol, qardaşım. İnsanlıq ölməyib, humanizm ölməyib. Qardaş, yox. Evdəkilərə salam de. Ağrış! Çıldır! Köpək oğlu! Dostum? Gəlmə üstümə. Dostum, niyə qaçırsan? Utanırsan? Xəcalət çəkirsən, utanma. İnsan üçüncü dəfə də səhv eləyə bilər. Sənə kömək eləmək mənim borcumdur.
İnsanlık ölmüyor. Humanizm ölmüyor. Narahat olma. Ben sana kömek eleyeceğim. Ben sana kömek eleyeceğim dostum. Gel. Gel gidelim. Ne ola. Ben sana kömek eleyeceğim. Kaydan bura beni yol uzaksın. Ayaklarım kırılır. Ne ola. Gel utanma gel. Ya! Düş, yalvarırım. Düş. Yalvarırım. Yok. Karşın. Düş. Narahat olma. Ne ola. İstemrem! Dur! Evdekilere salam de! Oğraş! Sen aksın! Olsa getirecek. Dur. Dostum. Tamam dostum. Sen yine garip ellerde tek kalmışsın. Kardeşim ya dedim yanında ki benim şey özüm Şamakı'da kaldım. Şamakı'dan kız aldım, ev aldım. Özüm de Bakı Şamakı taksavatlık eləyirəm. Allah sənin köməyin olsun. Mən əlimi çörəyə çatdırdın da sən. O nə sözdür? İnsanlıq ölmüyor. Humanizm ölmüyor. Öpürəm humanizm qardaşım. Sağ ol. Evdəkilərə salam de. Ah humanizm. Mehri salmış Şamakı, heyran olmuş Şamakı, güvvet almış Şamakı, Şamakı ya Şamakı. Mehri salmış Şamakı.